Sağlamlıq imkanları məhdud uşaqların yaradıcılıq dərnəklərinə ekskursiyaları davam etdirilir. Heydər Əliyev Uşaq Gənclər Yaradıcılıq Mərkəzində olan müvafiq kateqoriyadan olan uşaqlar üçün STEM dərnəyi təşkil olunub. Dərnək Naxçıvan Muxtar Respublikası Əmək və Əhalinin Sosial Müdafiəsi və Təhsil Nazirliklərinin birgə təşkilatçılığı ilə sağlamlıq imkanları məhdud olan uşaqların cəmiyyətə sosial və psixoloji adaptasiyası məqsədi ilə təşkil olunub. Dərnəyin keçirilməsində məqsəd sağlam imkanları məhdud uşaqların açıda baxılan səmərəli keçirilməsi, təhsil cəlbinin davamlılığının artırılmasıdır. Tək bu gün yox, digər günlərdə də sağlam imkanları məhdud uşaqlarla bağlı müxtəlif layihələr hazırlanır. Bundan bir neçə gün əvvəl də Naxçıvan şəhərində yerləşən Heydər Əliyev Uşaq Gənclər Yaradıcılıq Mərkəzində dulusçuluq dərnəyi keçirilmişdir. Dərnəkdə iştirak edən sağlamlıq imkanları məhdud uşaqlar asudə vaxtlarını səmərəli keçirməklə zəruri biliklərə yiyələniblər. Dərnək uşaqlarda böyük maraq yaradıb və onları bu mövzuda maraqlandıran suallar cavablandırılıb. Burada mənim müxtəlif əl işlərim vardır. Müxtəlif əl işlərimdən biri də üstə qələm ilə işlədiyim balıq şəklidir. Burada biz dostlarımızla əyləncəli vaxt keçiririk. Bu tədbir çox maraqlıdır. Biz burada robotlar düzəldirik. Müəllimlərimiz bizə burada robot düzəltməyi və oyuncaq düzəltməyi öyrədirlər. Sözü gedən kateqoriyadan olan uşaqların sərbəst və hər tərəfli inkişafına xidmət edən belə tədbirlər bundan sonra da davam etdiriləcək. Leyla Cəfərzadə, Namiq Abbasov, xəbərlər.